komşu ülkelerde cereyan eden hadiseler Azerbaycan'a tesirsiz ötüşmür. Ukrayna'da yaşayan ve işleyen soydaşlarımızın təxliyəsi məsələsi diqqətimizdədir. Cənab Prezidentin tapşırığına əsasən bu prosesə bütün aidiyyəti qurumlar cəlb olunub və soydaşlarımızın təxliyəsi həmçin təhlükəsizliyinin təmin olunması istiqamətində bütün çətinliklərə baxmayaraq təxirə salınmaz tədbirlər görünür. Bugün saat səhər 9-a təxliyə olunan vətəndaşlarımızın sayı 9246 nəfərdir. Proses davam edir. Ukraynadakı hadisələr səbəbindən yaranan digər narahat edici məqamları, nəqliyyat logistika, qiymət artımı, idxal olunan məhsullar və müxtəlif qadağalarla bağlı ciddi problemlərdir. Lakin Prezident İlham Əliyevin tapşırığına əsasən yaranan çağırışlara adekvat, operativ və çevik cavab verməsi üçün bu istiqamətdə qabaqlayıcı və təxirə salınmaz tədbirlər görülür. Bunun nəticəsi olaraq ölkəmizdə əsas ərzaq məhsulları üzrə lazımi həcmdə ehtiyatlar yaradılmış və əlavə təcizatla bağlı təxirə salınmaz və bütün mümkün olan tədbirlər görülür. Bir məqamı da qeyd etmək istərdim ki, qonşu ölkələrin maliyyə bank sistemlərinin üzləşdiyi təzyiqlər Azərbaycana təsir etməyib. Bizim maliyyə sistemimiz stabildir, milli valyutamız dayanıqlıdır, valyuta ehtiyatlarımız kifayət qədərdir.